Hörmətli izleyiciler, Ukraynadan dəhşətli xəbərlər gəlməyə başladı. Videonu maksimum bəyənək ki, Rusiyanın nə qədər vəhşi millət olduğunu bütün dünya görsün. Rusiya qoşunları Kiyev şəhərini qrad raketləri ilə hədəfə alıb. Rusiyanın silahlı qüvvələrinin bəzi bölmələri Kiyev və Çernigov vilayətlərinin ərazisindən geri çəkilir. Rusiyanın öz qüvvələrini gücləndirmək və onların rotasiyası ilə bağlı problemləri var. Avropa Birliği.com haber verir ki, bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Bildirilib ki, Rusiya Ukraynaya hücum edərək məqsədinə nail ola bilmədi. Rusiyanın Sakit Okean donanmasının şəxsi heyəti xüsusi əməliyyatda iştirakdan imtina edir və bu səbəbdən donanma hətta bir batalyon taktiki qrup təmin edə bilməyib. Rusiya Donetsk regionunun bir çox bölgəsində atəşi və hücumları intensivləşdirib. Eyni zamanda Rusiya qüvvələri Berdyansk şəhərində liman infrastrukturunu bərpa etməyə çalışır. Müttəfiq qüvvələr gün ərzində Donetsk və Luqansk istiqamətində düşmənin 7 hücumunu dəf edib. Yeniyavaz.com xəbər verir ki, bu barədə Ukrayna Silahlı Qüvvələri baş qərargahı məlumat yayıb. Bildirilib ki, Rusiyanın 12 tankı, 10 tümü və 3 avtomobil texnikası zərərsizləşdirilib. Rusiya tərəfi iki verib. Həmçinin qeyd edilir ki, Ukrayna Silahlı Qüvvələrinin Hərbi Hava Qüvvələrinin müdafiəçiləri ötən gün ərzində 17 hava hədəfini 8 təyyarə, 3 helikopter, 4 müxtəlif tipli pua və 2 qanadlı raketi vurub.